daxil olub. Matosor və Qətərin sağ arasındakı fərqi azaldır. Muntari Qətər futbol tarixinə düşür. Bəlkə də onlar bundan sonra heç vaxt dünya çempionatına vəsqə qazanmayacaqlar. Amma dünya çempionatları tarixində Qətəri vurulan ilk qolunu müəllif olur Muhammed Muntari. 28 yaşlı hücumçu Azar Keşərə ayağa qalxın, dəstəkləyin, sona qədər dəstək olun deyir. Abdülkərim Hassan, onun ötürməsi. İsmail Muhammed topu çətinliklə saxlayır. Pauza verdi, gözlədi, ötürmə cərmə meydançasına. Və məhz Kulibalinin başı üzərindən Muntari topu qapıya göndərir. Qətər komandasını...